Artıq aprel ayından itibarən vətəndaşlarımıza ödəniləcəkdir. Dövlətin bu cür addım atması əslində bir növ elə tələbələri düşünməsi deməkdir. Bu, əllərin arasında çox yüksək əhval-ruh yaratmışdır. Bildirmək istəyirdim ki, sosial sahədə ən önəmli sərəncamlardan biri 992 nömrəli sərəncamdır ki, həmin sərəncama əsasən əhalinin sosial müdafiəsi sahəsində tədbirlərin gücləndirilməsi məqsədilə imzalanmışdır. Eyni zamanda bu tədbirlərin əhatə dairəsinin genişləndirilməsi məqsədilə imzalanmışdır. Belə ki, həmin sərəncama əsasən 9 növ sosial müavinətin eyni zamanda Azərbaycan Respublikası Prezidentinin 3 növ təqaüdünün məbləğlərinin artırılması və Azərbaycan Respublikası Prezidentinin adından 2 yeni növ prezident təqaüdünün təsis edilib vətəndaşlarımıza ödənilməsi nəzərdə tutulmuşdur. Həmin sərəncama əsasən yaşa görə sosial müavinətlər, əlilliyə görə əlillik dərəcələri, yəni birinci, ikinci, üçüncü qrup əlilliyə görə olan sosial müavinətlərin məbləği, müddətli hərbi xidmətdə olan şəxslərin uşaqlarına verilən aylıq sosial müavinət, 5-dən çox uşağı olan analara verilən sosial müavinətin məbləği, eyni zamanda uşağın anadan olmasına görə dəfn üçün bir dəfəlik müavinətlərin məbləği, müharibə əlillərinə verilən prezident təqaüdünün məbləği, bu qeyd etdiyim bunlar artırılmışdır və 2 yeni növ təqaüd təsis edilmişdir ki, bunlar da birinci dərəcəli əlilliyi olan şəxslərə və sağlam imkanları məhdud uşaqlara qulluq edən şəxslərə prezident təqaüdü, hansı ki o məbləği 50 manat məbləğində müəyyən edilmişdir. Digər təqaüd isə müharibə veteranlarına Azərbaycan Respublikası Prezidentinin təqaüdüdür ki, bu da ümumiyyətlə əmək pensiyası almaq hüququ olan və yaxud sosial müavinət alıb almamasından asılı olmayaraq bütün müharibə veteranlarımıza aprel ayının 1-dən etibarən təyin edilib ödənilməsi nəzərdə tutulur ki, onda aylıq məbləği 80 manatdır. Ümumilikdə qeyd etdiyim sərəncam əhatə dairəsi təxminən 600 min nəfərədək 570 min şəxsi əhatə edir ki, onların da 270 minə qədər ki, olanlar əlilliyi olan şəxslərimizdir və bu həqiqətən də bir inqilabi sərəncamdır. Bəzi hallarda sosial müavinətlərin məbləği 100%-dən çox artırılmışdır. Məsəl üçün, 2-ci dərəcəli əlilliyə görə, 3-cü dərəcəli əlilliyə görə aylıq verilən sosial müavinətlər. Ümumilikdə isə bu sərəncama əsasən sosial müavinət və təqaüdlərin məbləği orta hesabla 70% artırılmışdır və dövlət büdcəsindən əlavə 400 milyon manat, yəni mövcud maliyyə yükündən əlavə 400 milyon manat yük yaranmışdır ki, bu da büdcədə nəzərdə tutulub və aylıq əsaslarla artıq aprel ayından etibarən vətəndaşlarımıza ödəniləcəkdir. Dövlətin bu cür addım atması əslində bir növ elə tələbələri düşünməsi deməkdir. Nəyə görə? Çünki tələbə, məsələn, daha əvvəl 86, 96, 110 manat aldığı təqaüdləri, təbii ki, burada da onun akademik göstəriciləri nəzərə alınırdı. İndi onun müəyyən bir məbləğ, heç olmasa 30, 40, 50 manat artması o deməkdir ki, tələbə əvvəlkindən daha yaxşı həm yaşaya bilər, həm də bu pulu daha səmərəli sərf eləyə bilər. Kitablar var ki, bizim kitabxana məsələn əksəriyyətini versə də bir çoxları var ki, biz onları özümüz əldə eləməli oluruq və belə götürsək tələbənin bir aylıq xərci üçün köhnə təqaüd məbləği o qədər də kifayət eləmirdi. Amma hal-hazırdakı məbləğ mənə elə gəlir ki, əksər xərclərini qarşılamağa belə deyə çatır. Elə tələbələr var ki, burada öz valideynləri ilə birlikdə yaşayır, amma elələri də var ki, burada kiraya qalır ya da valideynlərinin də imkanı o qədər yaxşı deyil ki, onu belə deyə hər gün müəyyən məbləğ ilə təyin. Yəni konkret bir məbləğ demək olmaz ki, hər gün evdən bu qədər məbləğ götürür, amma təbii ki, evdən də ailədən də məbləğ alınır, müəyyən məbləğ. Amma təqaüdün artması yəqin ki, o məbləğləri də azaltdı. Çünki belə deyək, artıq pulun heç ziyanı olmaz tələbəyə ki, evdən də götürdüyü pul eyni zamanda azalmış olar. Həm də valideynlərə biraz xeyirdir də, həm də təhsil haqqı ödənilir, müəyyən xərclər qarşılamaq üçün valideynə də bu kömək olmuş olur. Birinci qrup müharibə əlillərinin prezident təqaüdləri 182 manatdan 250 manata qaldırıldı və bu əlillərin arasında çox yüksək əhval-ruhiyyə yaratmışdır. Yəni, siz müharibə əlillərinin arasında prezidentin bu fərmanları xüsusi diqqətlə qarşılanmışdır və prezidentin daha yeni bir diqqət və qayğısı kimi təcəssüm etmişdir. Və biz buna görə təbii ki, təşəkkürümüzü bildiririk Ali Başkomandanımıza ki, müharibə əlillərinin pensiya və təqaüdlərinin artırılmasında inqilabi addım atdı, belə deyə bilərik bunu. Və bütün bunlar hamısı o deməkdir ki, Azərbaycan dövləti və onun başçısı müharibə əlillərinin və şəhid ailələrinin sosial vəziyyətinin yaxşılaşdırılması üçün daha ciddi, daha önəmli proqramlı şəkildə artımlar və yaxşılaşdırmalar aparmağın əzmindədir.